Hər vaxtınız xeyir olsun, kanalımıza xoş gəldiniz. Bugün evdə hər kəsin asanlıqla hazırlaya biləcəyi, soba istifadə etmədən ən dadlı, ən ləzzətli peçenya tortunun hazırlanma qaydası olacaq kanalımızda. Tortu hazırlamaq üçün əvvəlcə krem hazırlayırıq. Bunun üçün 1 litr soyuq südün üzərinə 1 paçka vanil, 1 stəkan şəkər əlavə edilir. Südün içərisinə 2 dolu xörək qaşığı qarğıdal nişastası, 1 dolu xörək qaşığı un əlavə edirəm. Əgər evdə qarğıdal nişastası yoxdursa, qarğıdal nişastasını unla əvəz edə bilərsiniz. Kütürənin üzərinə nişasta və un qarışığını əlavə etdikdən sonra 2 ədəd yumurtanı da əlavə edib, yaxşıca qarışdırmaq lazımdır ki, kütlənin içərisində un topacıları qalmasın. Bütün ərzaqları qarışdırdıqdan sonra kremi qazın orta temperaturunda bulaya-bulaya pişiririk. Qaynadıqdan sonra 2-3 dəqiqə ərzində kütlə bu qaydada qatılaşır. Artıq gördüyünüz kimi krem hazırdır. Hazır kremin içərisinə 100 qram kərə yağı da əlavə edib, yaxşı qarışdırdıqdan sonra ocaqdan götürəcəyik. Artıq krem hazırdır. Hazır kremi soyması üçün başqa bir qaba əlavə edəcəyik. Kremin üzərinin qaysaqlamaması üçün hərdən qarışdırmaq və üzərinə streç film örtmək lazımdır. Tortu hazırlamaq üçün bu cür petibor peçeniyələrdən istifadə edirəm. Mən kakaolu peçeniyələr götürdüm. Əgər peçeniyələr ağ rəngdə olsaydı, bu zaman kremə, şokolad və yaxud da kakao toz qatmaq olardı. Peçeniyələr kakaolu olduğu üçün kremi ağ rəngdə hazırlamaq daha məqsədə uyğundur. Gördüyünüz kimi, dördkünc qabın içərisinə streç film sərmişik. Qabın dibinə çox az miqdarda krem çəkib, peçeniyələri yerləşdirəcəyik. Kremi çəkdikdən sonra peçeniyələri qabın içərisinə bu qaydada yerləşdiririk. Əgər evdə bu cür qab yoxdursa, peçeniyələri adi sininin içərisində, boş qabın içərisində də düzüb tortu hazırlamaq olar. Peçeniyələri düzdükdən sonra peçeniyələrin üzərindən krem çəkirik. Digər qatları da eyni qaydada hazırlayacağıq. Kremi çəkib peçeniyələri düzəcəyik. Orta qatlara zövqə görə şokolad, banan və yaxud da qoz əlavə etmək olar. Sonuncu qat peçeniyələri də yerləşdirib, peçeniyələrin üzərin bu qaydada streçlə örtürük. Hazır tortu soyucunun alt gözündə ən azı 1-2 saat saxlayırıq. Bu müddət ərzində qalan kremin qurumaması üçün kremin üzərin streçlə örtmüşük. Gördüyünüz kimi yarım paçka peçeniyə də artıq qalıb. 1-2 saat keçdikdən sonra peçeniyə tortunu soyucudan çıxarıb, başqa bir qabın içərisinə tərs çeviririk. Peçeniyə tortunun üzərinə və kənarlarına əvvəlcədən ayırdığımız kremi çəkirik. Bu tortun üzərinə zövqə görə şokoladı da ərdib əlavə etmək olar.
Kremi tortun hər tərəfinə çəkdikdən sonra üzərinə kakao tozu səpəcəm. Tortun üzərinin fərqli görünməsi üçün kremin üzərindən çəngəllə cızıqlar atıb, kremin üzərinə kakao tozu səpirik. Kakao tozu ilə peçeniya tortun hazırladıqda çox dadlı alınır. Bu üsulu sınamağa dəyər. Peçeniya tortunu öz zövqünüzə görə müxtəlif formada bəzəyib hazırlaya bilərsiniz. Peçeniya tortunun üzərinə kakao tozu səpdikdən sonra yenidən çəngəllə əks istiqamətdə cızıqlar atıb, cızıq atdığımız hissələrə kakao tozu səpirəm. Peçeniya tortunun kənarlarına əvvəlcədən ayırdığımız peçeniyəni də ovxanta edib kənarlarına vururam. Tortun kənarlarını bu qaydada xırda doğranmış qozla, fındıqla bəzəmək olar. Artıq peçeniya tortu hazırdır. Gördüyünüz kimi asan üsulla tez bir zamanda pişmədən gözəl görünüşlü yup-yumuşaq tort hazırladıq. Hər kəsə bu üsulu sınamağı tövsiyə edirəm. Əgər videolarımızın davamlı olmasını istəyirsinizsə, kanalımıza abunə olmağı, abunə olarkən zəng düyməsinə basmağı unutmayın. Əgər videolarımızı 3-4 dəqiqə izləyib, videoları bəyənsəniz, sosial şəbəkələrdə paylaşsanız, kanalımıza dəstək olmuş olarsınız. Hazırlayacaq olanlara nuş olsun.